Rusiya Dumasının deputatı Mikhail Delyagin Azərbaycan xalqından üzr istəyib. Delyagin Azərbaycanla bağlı fikirlərinin yanlış olduğunu etiraf edib və səhvinə görə üzr istədiyini bildirib. Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov Rusiya-Azərbaycan münasibətlərinə xələl gətirməməyə dair tövsiyəsində tamamilə haqlıdır və mən bu tövsiyələri tam yerinə yetirəcəyəm. Müdafiə Nazirliyimiz sülhməramlılarla vəziyyəti müzakirə etdikdən sonra Azərbaycan qoşunları geri qayıdıb və Azərbaycan Müdafiə Nazirliyi də çox nəzakətli şəkildə izah etdi ki, qoşunları heç yerə getməyib. Mənim sözlərimdən sonra qorxmuş, incimiş və çaşqınlıq hissi keçirmiş hər kəsdən üzr istəyirəm deyə deputat sosial şəbəkə hesabında vurğulayıb. Либо испытали иные негативные эмоции после моих слов.